Sabirabad rayonunda bir nəfər Kür çayında batıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi bildirib. Xəbərə görə Nazirliyin 112 qaynar telefon xəttinə Sabirabad rayonunun Polad-Toğay kəndində Kür çayına düşdüyü ehtimal olunan 1963-cü il təvəllüdlü Aslanov Cəmaliyyətinin Zöhrəb oğlunun axtarışlarının aparılmasına köməklik göstərilməsi üçün müraciət daxil olub. Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sulara xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub.